Pünhan, Baba, Peyman və Aras. Bunlar İranlı narkobaronların Bakıdakı kuryerləri olublar. Son əməliyyat zamanı ələ keçirilən belə şəxslərdən 100 kilogramdan artıq narkotik götürülüb. İranla sərhəddən də narkotik keçirilməsinə qarşısı alınıb. İrandan Azərbaycana küllü miqdarda narkotik keçirilməsinin qarşısı alınıb. Füzuli rayonunun Qazaqlar kəndi yaxınlığında yerləşən sərhəd zastavasının xidmət ərazisində iki bağlamada ümumi çəkisi 12 kilogramdan artıq marixuana aşkarlanıb. Həmçinin İmişli rayon Bəhrəmtəpə kəndi yaxınlığında yerləşən sərhəd zastavasının xidmət ərazisindən bir bağlamada ümumi çəkisi 8 kilogram marixuana və 300 psixotrop tərkibli həblər götürülüb. Bakıda gəncləri sosial şəbəkə üzərindən şirinlikləşdirici vədlərlə narkokuryerliyə cəlb edən dəstə üzvləri saxlanılıb. Məlum olub ki, onlar Pünhan, Baba, Peyman, Aras şərti adlar altında İrandan qaçaqmalçılıq yolu ilə ölkəmizə küllü miqdarda narkotik vasitələr göndəriblər. Son 20 gündə paytaxt və bölgələrdə keçirilən silsilə əməliyyatlar zamanı ümumilikdə 36 nəfər saxlanılıb, qanunsuz dövriyyədən 114 kilogram müxtəlif xassəli narkotik vasitə, psixotrop maddə, elektron tərəzilər və 3000 ədəd ekstazi və metodon həbi çıxarılıb. Bu şəxslərlə bərabər narkotik vasitələrin satışı və qanunsuz dövriyyəsi ilə məşğul olan əlavə 30 nəfər də saxlanılaraq istintaqa təqdim ediliblər. Saxlanılanlar barəsində həbs qətimkan tədbiri seçilib. Balakəndə isə narkotiklərin dövriyyəsi və satışı ilə məşğul olan 5 nəfər saxlanılıb. Əməliyyat zamanı əvvəllər dəfələrlə məhkum olunan Vüqar Ağcayevin üzərindən 2 kilogramdan artıq heroin tapılıb. Məlum olub ki, o sosial şəbəkə üzərindən İran vətəndaşı ilə əlaqə yaradaraq ona narkokuryerlik edib. Saxlanılan şəxs sonuncu dəfə 2000 manat qarşılığında həmin narkotiki Balakəndən paytaxta aparmaq istəyərkən ifşa olunub. Digər araşdırmalar zamanı yaşadığı ünvanda odlu silah, sursat və narkotik vasitə gizlətmək şübhəli bilinən Ruslan Məmmədov da saxlanılıb. Onun üzərindən və evindən 110 qram marixuana, snayper tüfəngi və həmin silaha məxsus patronlar götürülüb. Daha 3 nəfər Mətin Məmmədov, Həmid Göylərov və Murad Bayoğluyevdən də marixuana aşkarlanaraq istintaqa təqdim olunub. Mətin Məmmədov narkotiki Həmid Göylərovdan, Həmid isə Murad Bayoğluyevdən aldığını etiraf edib. Faktlar üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir.